Avrupa Şurası Fransa'da pensiya islahatlarına itiraz eden nümayişçilere karşı polisin güç tedbirini tenkitledi. Kurumun insan hukukları üzere komisarı Dunya Mijatović bildirip ki, aksiya zamanı bazı itirazçıların agresif davranışı, polise daş ve muhtelif eşyalar atması devlet memurlarının yetsiz güç tedbirine hak kazandırabilmez. Hemçinin bu haklar, sülhmeramlı itirazçıları serbest toplaşma hukukundan mehrum etme için esas değil. Komisar gayet edip ki, hakimiyet organları sülhmeramlı aksi iştirakçılarının ve jurnalistlerin azadlıklarını temin etmelidir. Dunya Mijatović əlavə edib ki, aksiyalar çərçivəsində və ya aksiyadan kənarda dinc etirazçıların, zorakılıqları işıqlandıran jurnalistlərin polis və digər şəxslərdən qorunması, etirazçıların azadlıqlarının təmin edilməsi hakimiyyətin üzərinə düşən məsələdir. Amnesty International'da Fransa'da etirazçılara karşı hədsiz güç tədbiqi ve həbslərlə bağlı həyəcan təbiri çalır. Sərhədsiz reportörlerin yaydığı açıklamaya göre polis bir neçə jurnalistə hücum edib. Təhlükəsizlik qüvvələri isə anarkistlərə karşı tədbir gördüklərini deyərək bu adımlara haqq kazandırıb. Xalid Əliyev, Rauf Məmmədov, ASTV Xəbər.